Kanalımıza müracaət edən Gəncə şəhər şəddadilər 2-ci döngü ünvanında yaşayan sakinlər bildiriblər ki, 2-ci Qarabağ müharibəsi səbəbiylə onların ev və şəxsi avtomobilinə dəyən zərər ödənilmir. Belə ki, yararsız hala düşmüş evlərinin yenidən tikilməsi lazım gəldiyini bildirən vətəndaşlar onlara ayrılmalı olan məbləğin çox az bir qisminin təqdim edildiyini, müraciətlərinə baxmayaraq yerdə qalan ödənişin edilmədiyini deyirlər. Təfərrüatlar video reportajda. 17-ci onu Cəfərov Elvir Cəfəroğlu Gəncə şəhər şəddadilər 2-ci döngə 12 ünvanında yaşayıram. 17-ci 10-cu ay 2020-ci il tarixində erməni terror nəticəsində zərər çəkən insanlardan biri də mən və qonşumdur. Şikayətimiz ondan ibarətdir ki, həm maşınıma, həm evimə dəyən zərəri ödəmirlər. Səbəb nədir? Bilinmir. Evimə qəzalı statusu verilib. Söküb yenidən tikilir ev. Həmin aktda qol çəkmişəm. Aktın şəkili də əlimdə, telefonumdadır. Sadəcə olaraq, cənab prezident sərəncam veribdir. Qəzalı və dağılmış evlər üçün 6000 manat əşyə pulu hər bir vətəndaş üçün də, evdə yaşayan vətəndaş üçün 1500 şəxsi pul üçün. Amma bugünkü gün o pul mənə verilmir. Nəyə? Səbəb nədir? Onu da bilmirəm. Məndən 200-250 metr aralıda yaşayan evlərə bərpa verilib. Bərpa evlərə həmin pul verilir. Amma bugünkü gün mənə vermirlər. Maşına gəldi. Maşınını 2480 manat qiymətləndirmə oldu Mero'da mühəndis tərəfindən. Apardıq prokuraturaya verdik. Prokuratura 2480 manatı Daxili İşlər Naziri təsdiqlədi, yolladılar Maliyyə Nazirliyinə. İqtisadiyyat Nazirliyi bugünkü gündə 650 manat mənim maşınıma pul ayırıb. Şikayət elədim, şikayət məsələsində getdim İqtisadiyyat Nazirliyinə çıxdım. Video çəkilişlə də göstərdilər. Deyirəm, hansı bazadan götürüb bunu hesablayırsınız? Deyir, bizim öz bazamız var. Yaxşı, bazanız var, gətirin maşını təhvil verin, siz remont eləyin, maşınımı mənə verin. 2480 manatın qabağında 600 dam örtüyüdü, bəzi yerlər cırıqdı, ön patpresti, qabaq faradı, buferdi, hamısı qırılır. 600, bugünkü gündə 650 manatda nə eləmək olar maşını? Məmmədov Emin Sabiroğlu, mən də həmin 17 oktyabr hadisələrində orada yaxın qohumun evində qonaq idik. Bir az yaşlı uşaq, bir də hamilə qadın. Bugünkü günə qədər uşaqların biz hələ müalicəsini tam qurtarmamışıq. Davam edir. Uşağın görməyində problem var, nevroloji problemləri var, hələ də bir də davam edir. Onu sadəcə sübut eləmədiyim üçün heç kimə heç nə deyəmirəm. Özüm onun əziyyətini çəkirəm. Sadəcə maşınım göz qavağındadır. Şəkili özü sənədləşdirməklə Dövlət Meyro Qeydiyyat Şöbəsi bizə 3900 qaymə yazdı. Prokuraturaya təqdim elədik. Bugünkü gündə İqtisadiyyat Nazirliyi 1200 manat onun qabağında bizə ödəniş elədi. Heç bir əsas göstərmədən. Ödənişi götürmüşük, bəli, qorxduq ki, onu da birdən çəkərlər, dala qaytararlar. Hər şeyi gözləyirik. Məhkəməyə müraciət eləməmişəm. İqtisadiyyat Nazirliyinin o qiymətləndirmə şöbəsinə ora müraciət elədim, onlayn ora yazdım. Oradan bizi çağırdılar, mən həmin vaxtı səhhətimlə əlaqədar gedəmədim, amma 30 nəfərdən çox o ümumi rayonlardan adamlar getmişdi. Hamısına deyiblər ki, bizim baza hissəmiz belə göstərir. Nə göstərir bilmirəm, hansı ki, qeydiyyat şöbəsinin nümayəndəsi qoyduğu qiymətlər tam reallığı əks etdirirdi. Sustaları, ehtiyat hissələri, hamısından maraqlandıq, 3900-də 200-300 aşağı yuxarı eyni qiymət idi. Sadəcə 3200 manatı kim çıxardı, nətər çıxardı, bu kim nəzarət edir bunlara, onu bilmirik. Bizdə illərin qəpik-qəpik, manat-manat əlimizin mazıtı, alnımızın tərinlə qazandığımız mülkdür. Bu boyda da haqqa girmək olmaz axı. Və o haram deyilmi bu? Bu bütün qonşular görüb, hətta təcili tibbi yardımla da aparıblar, biz də orada olmuşuq. Ana bətində uşağı zərər çəkdi, amma bugünkü günü uşaq əlində doktorlara, ora-bura nə qədər xərclər gedir, onu hamı yaxşı bilir. Əlbəttə ki... Heç onda kompensasiya eləməyib? Xeyr, xeyr. Onda kompensasiya düşməyibdir. Bizə sadəcə onu doktorlardan bir kağız-çuğuz ala bilmədim. Kağız-çuğuz deyəndə hər cür kağız var. Evdə resept kağız doludur. MRT-sinə qədər hamısı var. Sadəcə onu sübut eləyəmirəm. Kiməsə deyəmirəm. Həm də uşağımdır. Çox elə əlimi alıb danışmağa da aid bilirəm. Heç olmasa maşınım göz qavağındadır da, onusa da ödəsinlər, illərin zəhmətimizdir. Mən orada qayınımgilin evindəydim. Qayınımgilin evi də bu dəqiqə mübahisəlidir. Hələ indi-indi nəsə başlayıblar, onun dəymiş ziyan evlər... Əşəqliyinə, bayılı ödənməyib. O ziyan, zərər nətər... Dəymiş ziyan, əşyə pulu ödənilməyib. Əşyə pulu onlara ödənilməyib bu dəqiqənin özündə də.
İki kardeşin ayrı-ayrı darvazalı evleri var, ikisindən birinə pul ödəyirlər. Yani bu boyda haqsızlıq, nə bilim. Bizim de arzumuz olsun ki, haqq ədalət yerini tapsın. Özellikle. Artıq heç kimi heç nə lazım deyil. Neçə aylardır cəmaat yataqxanalarda qala-qala. Bu kimə lazım idi bu? Heç kimə lazım deyildi. Heç olmasa mənəvi ziyanımız özümüzə indi ölkəmiz müharibə şəraitində oldu. Heç olmasa söz verdikləri kimi maddi ziyanıza da ödəsinlər də. Biz də bir biz 10 il əldə elədiyimiz bir dənə şey indi təzədən heç o həmin 10 ilə bir dəqiqə işimiz gücümüz ona imkan vermiş ki, təzədən nail olaq. Əziz-əzizdir. Bu da sizin maşınınız. Bəli, bəli. Buna nə qədər yazdılar? 2480 manat yazmışdılar. Sadəcə olaraq 650 manat pul ödənildi. Nə bilim? Ədalətsizlikdir və əlbəttə ki, ədalətsizlikdir. Sadəcə olaraq həm də emmə dəyən ziyanı, əşya pulunu istəyirəm. Prezidentin sərəncamı var. Həmin sərəncamı icra eləsinlər. Ümumiyyətdə nə qədər ziyan deyirsiniz? Ümumiyyətdə çox dəyifdir. İndi hər bir evin özünə görə yaşayış tərzi var idi. Neçəyə evə ziyan deyir? Yəni evin içində... Ümumiyyətlə evə deyib, amma otaqlar fərqli-fərqli. Bəli, bəli. Söküb yenidən tikilir, noldan. Qəza statusu verilib. Həmin aktada qol çəkmişəm. Qəzalı və dağılmış evlər üçün də cənab prezidentin sərəncamı var. 6000 manat əşya pulu, hər bir yaşayan şəxs üçün də 1500 şəxs yaşayan pulu. Amma birinci gün o pul mənə verilmək. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.